Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə məsiya bloger Orxan Ağayevdir. Sos sos sos. Şəmkirdə erməni dronu vurulub. Bəli. Bu nə deməkdir? Bu o deməkdir ki, artıq görürsünüz ermənilər nə qədər qurdurublar ki, gör Cəranboy tərəfdən bütün o yerləri keçərək gəlib Şəmkirdə dronlarını uçurdular. Bütün strateji obyektləri, yəni yoxlayıblar, baxıblar. Bunun da başının üzərində kim dayanır? Təbii ki, yəni də bağlayırıq bunu Nəcəmdin Sadıqova. Çünki Nəcəmdin Sadıqov yenə yəni də göz yumub buna və Şəmkirə kimi gəlib çıxıblar əziz Azərbaycanlılar. Aylın, Ası, asala terror təşkilatı artı Qarağaçdadır. PKK-çılar Qarağaçdadır. Bu güclü bir müharibə olacaq. Munu deyirəm və anonsunu da verirəm. Və Naziməddin Sadıqov gəncə basarı və tozu verməsə vəzifəsindən gedən deyil və İlham Əliyev də buna şərait yaradır. Ayıq olun Azərbaycanlılar, sizi gudaza verməsinlər. Bu rejim xayindir və bu rejimdən nə istəsən gözləmək olar. Bunlar Azərbaycanlı deyirlər. Buların qanı xarabdır. Ona görə də ayıq olun və evladlarınızı, yaxınlarınızı qoruyun.